bayrağı kitabı diyorum tuttular elimle. Necə getdi mən o tabuta? Balacanı heç özüm də bilmədim, də gördüm. Cavidin tabutu başında. 5 yaşı vardı onda. Onu mən başımda ləyəndə götürdüm. Dedim, ayağına daş dəyməsin, tikən batmasın. Amma bala ermənilərin qolu qurusun. Bilmədim Cavidi harasını vurdular, yaraladılar Cavidi. Burada yola salanda Qur'anı tutdum, Qur'anın altından keçdi. Belə dönəndə dedim Hüseyin, bəs mənlə görüşmürsən? Dedim ama gələcəm də, gələcəm. Boyu da hündürüydü, boyum da çatmadı. Elə belə yarı-yarım qucaqladım. Dedim ama gələcəm də. Əziz anam, şirin sözlü anam. Onun mən evdən gedişi hiss elədim. Hələ də onun o gülüşü ilə o siması gözümün qabağından gedim. Yenə qapıya baxa bilmirəm. Mən indi o qapı açılacaq, o cür gülüşdən gəlib girəcək içəri. Mənə dedi ki, ay mama burada gözəl, sənə burada hər şərait düzəldəcəm burada. Çox gözəldir. Kürəyimdə deyir, 70 kilo cüqzaqım var. Mən də deyirəm, sən elə özün 70 kilosan da. Deyir, quş kimi gedirəm. Narahat olma. Məni qoruyurdu. Ki, anam xəstədir, bilər. Pis olar. Həmişə deyirdi, əgər mən qəhrəman kimi qayıtmaq istəyirəm, əgər şəhid olsam, heç vaxt hirsləməyəm, mən heç kimdən artıq deyirəm. Evin şəni, evin hər şey ondan barabar getdi. Hər bir şey. Hər bir şey. Sadəcə olaraq nəfəs alıq. Nə yaşamaq demək olmaz. Nə həyətə çıxa bilirəm, nə küçəyə çıxa bilirəm, nə yolla gedə bilirəm. Fəxr eləyirəm, amma darıxıram. Səsini istəyirəm ki, duralım. Bir dəfə mama deyə mənə. Mama gəlməsinə çox ehtiyacım var ki, duralım mənə yenə mama deyə. O səsi çox istəyirəm. Mən hələ oğluma sadə baxmışam. Ancaq mən ondan nələr eşidirəm. Necə olub, belə baxıram, deyirəm, mənim balaca Rəşadım, gör necə. Hünərli olub, böyüyüb, necə boya başıb, necə hünərli olub, vətən sevən olub, torpaq sevən olub. Onun ruhu şad olsun ki, mən nəvələrimi ürəyi istəyən kimi böyüdəcəm. Həmişə onların yanında olacam. Mənim balam rahat yatsın. Vətənimiz uğrunda bütün şəhidlərimizin qurbanıyam. Canım onlara qurban. Qızımın oğlu oturmuşduq, mən də toy eləydim ki, bütün əskərlərimizi, ordumuzu qoru. Nəvən dedi ki, bəs nənə, sən niyə daima axırda dedin? Dedim, bala, onlar hamısı mənim balamdır. İndi o 3000 dənə şəhid hamısı mənim balamdır. Dedim, nə olub, səhər-səhərdir. Demə, dönən uşaq vurulub. Onu var, ana Allah vursun. Məni sonsuz qoydu. Bundan sonra mənim heç kimim yoxdur. Ona narahat olurdum, zəng eləyirdim. Dedi, narahat olma, heç vaxt narahat olma. Nəyin etdir, şəhid olanda dedi, fəxr eləyərsən ki, şəhid oğlum var. 20-si səhər həyata düşdüm, qonşuları gördüm. Gördüm, həyatdə adam var. Yenə ağlıma gəlmədi elə bir şey. Girdim, zəng elədim yoldaşıma, götürmədi. Qızımın yoldaşı getmişdi. Ona zəng elədim, götürmədi. Telefona girdim, stasiya baxanda. Gördüm, onun bir dənə əsgər dostu yazıb. Can qardaş, aramızdan sən də getdin, şəhid oldun. Mən onda yazdım ki, Murad balam, qardaş hələ şəhid olunmayıb. Bir saatin içində dedilər ki, şəhid olduğunuz əlamətləri, məsələsi, atası aldı, belə-belə. Gördüm, atası danışa bilmir, özüm aldım. Özüm aldım əlamətlərini dedim. Dedim, idmançı olub, qulağında əyilik var, burnun sınıqdır. Onun üzündə çapığı var. Yan tərəfində qara dalı xalı kimi xalı var.
boynunun arkasında xalı var. Belə əlamətlərindən özümə dedilər ki, hə, o da boynundakı sepi açanda əmsi oğlunun yanındakı bunu açıblar. İnansız, həkim ekspert özü məhəddəl qalıb yazıb, Sədovov Səbuhi Rövşənoğlu şəhid, arxasından da şəhid sözü yazıb. Arzuluyurdum ki, keşke bu balalarını oynadaydı, balalarını özü saxlayardı. Bizə verib getməzdi, bu ağır yükün altında qoymazdı bizi. Atası saxlayaydı, biz yox. Hər gün onun işə yola saldığım saatda yenə ayılıram. Həmin saatda özündən solunaraq qapıya gedirəm. Hələ bilirəm ki, nəyisə bəhanə edirəm. Burada qohumlar, zatlar olur. Mən ancaq özümə solunaraq o tərəfə fırlanıram. Özümü çaşdırmaq istəyirəm. Heç mən inanmıram. Hələ bilirəm ki, Cavid gələcək. Deyirdim, Nişan, hərdən səyyah olub Mirov dağı gəlirəm. Daş götürüb yumruğumda əzirəm. Qan süzülür biləyimdən. Bir gül bitir, mənə baxır, gülümsəyir. Qollarını geniş atıb gəlin maması, mən Vüsalam. Qollarımı geniş atıram, çiçəyə doğru qaçıram. Düz bir ildir görüşmürüz, geniş düşübdür yollarımız. Bir-birimizin boynuna heç dolanmır qollarımız.